Koronavirüs infeksiyasının Azerbaycan ərazisində yaradabileceği təhlükənin qarşısının alınması məqsədi ilə təxirəsalınmaz tədbirlər davam etdirilir. Bu barədə BİQAZA Nazirlər Kabinetinin yanında operativ qərargahdan məlumat verilib. Nazirlər Kabinetinin sərəncamına əsasən yoluxma hallarının qarşısının alınması və ölkə ərazisində yerləşən bütün təhsil müəssisələrində tibbi, profilaktik, dezinfeksiya edici və digər qabaqlayıcı tədbirlərin davam etdirilməsi məqsədi ilə 2020-ci ilin mart ayının 10-dan 20-sinədək bütün təhsil müəssisələrində tədris, təlim, tərbiyə prosesləri dayandırılır və bununla bağlı bütün tədbirlər təxirə salınır.